Neftçala da arpa sahələrinin 30%-ində biçin başa çatır. Respublikanın bölgələrində arpa biçini davam edir. İlkin mərhələdə dəmiyə ərazilərdə aparılmış əkin sahələrində arpa biçininə başlanılıb. Hər il olduğu kimi 2023-cü il taxıl biçini mövsümünə Neftçala rayonunda start verilib. Payızlıq əkinlər dövründə Neftçalada 30 min eqdardan artıq sahədə taxıl səpinə aparılıb. Sahələrin təxminən 80%-ndə arpa səpilib. Əlverişli iqlim şəraiti Neftçalada arpanın digər rayonlara nisbətən daha tez yetişməsinə səbəb olur. Bu səbəbdən Respubikada ilk kütləvi biçin prosesi Məsnəfcəli rayonunda başlayır. Qısa müddət ərzində rayon üzrə taxıl sahələrinin 30%-ndə biçin prosesi başa çatıb. Biçinin sürətlə getməsinin səbəbi prosesə çoxlu sayda taxıl biçən kombaynin cəlb olunması. Agroservis açıq səhmdar cəmiyyəti tərəfindən əvvəldən müəyyən olunmuş tələbata uyğun olaraq Neftçalaya digər rayonlardan əlavə kombaynlar dislokasiya etməsidir. İlk günlər biçin prosesində 105 kombayn iştirak edib. Digər rayonlarda arpa biçininin başlaması ilə əlaqədar kənardan cəlb edilmiş kombayn bir hissəsi öz dislokasiya ərazilərinə qaytarılıb. Hazırda neftçalada gedən biçin prosesində 72 kombayn iştirak edir. Rayonun arpa sahələrində biçin prosesinin iyun ayının 2-ci on günlüyündə tam başa çatacağı proqnozlaşdırılır. Qeyd edək ki, hazırda respublikanın 36 rayonunda arpa biçini davam edir. Bu günə qədər 54400 hektar sahədə arpa biçini başa çatıb ki, bu da ötən ilin eyni dövrü ilə müqayisədə 20586 hektar artıqdır. On dəlavə də edək ki, bu il ölkə ərazisində 1 milyon 58398 0.9 hektar sahədə taxıl əkilib ki, bunun 658383.7 hektarı buğda, 400015.2 hektarı isə arpa sahəsidir. Rənağa Kişiyeva, GünTV